dedi cirrol dedi. Sağda gezen solda dedi. İndi geler yolda dedi. Kule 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 yabani. Kule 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 yabani. Düştü bu bilmir hele. Düşüktü elden ele. Kendi salımı ver vere. Kule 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 yabani. Kule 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 yabani. Kule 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 yabani. Hani mani mani. Dosta yok kümani. Değişti balani. Kule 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 yabani. Hani mani mani. Dosta yok kümani. Değişti balani. Kule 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 yabani. Zao, sənin həyatında çox dostların olacaq, amma heç kimdən belə olmayacaq. İnan mənə. Deyən Qulyabani kadrına görə 200 min boş söhbət edirik. Ufla söhbət oxşuyur, bura. Sənə bax, sallanmış ha. Namir, qaqam eləmi? Eləmədə, mənim örgüm xəstədə axı. Ta qədimdən qəddən burası. Bu Qulyabani məsələsi ağır söhbət vəli. Azərlərin bir ləfi vardır. Qulyabani kim? Yon əvvəl olub. Ayşəl, yaxın gəl. Meşədə Qulyabani var. Mənim qızımı qaçırıb. Nə qədər ki Ayşə var, sizə ölüm yoxdur. Reis, meşədə Qulyabani var. Ha, içmişsiniz, ya? Ama bu hələ Hüsətin də uşağını alab halla gən deyə. Onlar Qulyabanını görəndə bir lomba tutunum onun üzünə. Sən neçə yaşın var? 69. Verməzsən, ha? Sən mənə söz deyəcəm, aramızda qalsın, Mücdan amir. Gəl bunların ikisini də bıraq, axırda pul qalsın ikimizə. Mayımaqsan, loxsan, bir də tərlən quş adıdır. Ben yaralı bir quşdum. Quş? Sən başladın, Moğolla edin ki, mənə quş təhbət eləməsin, nito deyə belə. Azərilərin bir lafı daha var. İki də vəhşi olar da. Vəhşi, beni öpmək mi istəyirsin? Ben muhabirim, İstanbul'dan geldim. Doğruyu söylemek gerekirse biz de Qulyabani'ni arıyoruz zaten. Arkadaşlar da bana yardım için buradalar. Azerilerin bir lafı vardır. Azerilerin de bir lafı bitmedi. Kızım bizde laf çok.